Bismillahirrahmanirrahim ve bihi nestaîn. Elhamdülillahi rabbil âlemin ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed Kasım Mustafa Muhammed. Allahumme salli ala Muhammed ve âli Muhammed. Biz sözümüzün evvelinde Allah'tan isteyirik ki bu cami ve azada olan diğer yerlerde, Hüseyniyelerde, mescidlerde azada olan bütün mümin ve müminleri İmam Hüseyin Aleyhisselam'ın habibi azadarlarından o ağanın bu dünyada ziyaretine müşerref olanlardan ve ahirette şefaatinin nail olduğu Allah bendelerinden İmam Zaman Aczalallah Teala Ferecehin rehberliğiyle o ağadan, o ağanın katillerinden, ağanın katillerinden intikam alanlardan karar versin inşallah. Amin. Dedi ki dönem Aşura bir zahiri var, bir batini. Zahirini bakan herkes görür. Batinisin hususi nezer lazımdır, dikkat lazımdır. Ve Aşura'nın da hedefi, maksadı məhz budur ki, onun o batini tərəflərini özümüz üçün keşf edirik. Dedi ki, Aşura gəlir və bizim boynumuzda haqqıdır ki, bu Aşura gününün haqqını verik. Yəni, bir cür qeyd edirik bu gün ki, layık olsun. Bunun için bu sözler ki deyirik, bu sözler birinci mən özüme deyirəm, sonra kardeşlere. Tövsiyə Əhl-i Beyt aleyhisselamdandır. İmam Səccad aleyhisselamdan, İmam Baqir aleyhisselamdan, İmam Sadıq aleyhisselamdan, İmam Rıza aleyhisselamdan, İmam Cevad Aleyhisselam'la ve İmam Zaman Aleyhisselam'la Teala Ferece Aleyhisselam'la bu barada rivayetlerdir ki Aşura'nı, Aşura gününü gerek layığınca qeyd edilsin. Aşura bir gündür ki ve hâzâ yevmûn فَرِحَتْ بِهِ الْعَرْضُ زِيَارَ وَعَرْضُ نَعْرَامُ بِقَتْلِ اِمَا الْحُسَيْنِ عَلَيْهِ السَّلَامُ Aşura bir gündür ki bunu Ağrı Ziyad, Ağrı Mervan, İmam Hüseyin Aleyhisselam'ı qətle yetirdiklerine göre fərqli bir gün kimi qeyd edilir. Allahümme al-beni umeyyed qatibə Allah beni meyye zemiyen lanet etsin. Bu karşı tarafın mevkiydi. Aşura'nın bu cür, bir cür insanlara çattırdılar ki, çattırmak istiyirdiler ki, onunla zihinlerde, düşüncelerde ve batinlerde olan Ehl-i Beyt ilahi sevgini məhəbbəti aralanmasınlar. Son bu qəlblər, batinlər sabit olması çox çətindir.
Hər kəs iman xəttinə düşdü, deməsin ki, da mən bu imanla dünyana gələcəm. Belə bir qayda yoxdur. Bir ömür ibadət eləyən bir səhvdən cəhənnəmə gələr. Bir ömür günah eləyən bir doğru ilə cənnətə olar. Hür, min dəfə eşitmiş yəhvalar. Hür bunun nümunəsidir. Ölümün riyah, ölümün yezid riyahı. Bir şəxsdir ki, bir hərəkət elədi və bütün elədiklərinin üstündən xət çəkdi. Nə ekdəkcə cənnətə getdi. İmam ondan razı oldu. Bu böyük fəxri bir insan için. Bir imam zəmanəsində imam ondan razı olsun. İmamın razılığı mühüm məsələdir. Allah hüccətinin razılığı çox böyük bir şey. Allah hüccəti hər kəsə rizayətini və razılığını bildirməz. Əgər bildirirsə, bu ondan xəbər verir ki, bu şəxs çox böyük məqam edir. Hür bunun misalıdır bir əməllə cənnətə gedənləri və nəinki bir cənnətə getdi, həm də nümunə oldu, ibrət oldu. Şiənin mərzəyi təbirləri gedirlər hürrün o mədrəmini, aslanasını öpürlər, başlarını qoyurlar ona. Üzünə qoyur əzəmətdir. Bir şəxs ki, İmam Hüseyn əleyhissəlamın Kərbəlada qarşısını kəsdi. Bu cür şəxs tablından üstünə ola bilərdir ki, imamın qarşısında durdu. Amma tövbə eləyəndən sonra, yola qayıdandan sonra və imamdan rizayət alandan sonra canını fəda etdi. Və çox fəziliyyətlər qazandı. Diqqət eləyin, qəlbiri ziyarətgər. Dedim, şiəni böyülər oranın məqdəmini, aslanasını, qədəmini öpürlər. Bir şəxsdir ki, hör, bir hərəkətlə adı ziyarət aşuranın səcdəsinə düşür. Bir şəxs, bir hərəkətlə. Nə deyir ziyarət aşuranın səcdəsində? Aşura ziyarət bitəndən sonra başımızı qoyun səcdəyə. Allahümə ləkəl hamdü hamdə şakirinə ləkə alə musabihim. الحمد لله الذي على عزيم رزيته اللهم ارزقني شفاعة الحسين يوم الورود وثبت لي قدم الصدق عندك مع الحسين وأصحاب الحسين همزن ترجمة سندنا محسدنا صدر Sadəcə ona deyir ki, o səbbidliyi qədəmə sıqqın, mənim qədəmimi sabit elə. İndəkə ilahi öz yanında. Kiminə bağım məl Hüseyn? Hüseynlə bağım. O əshab-ı Hüseyn və Hüseynin səhabələri ilə bağım. Kimdir Hüseynin səhabələri? Əl-ləzinə bəzəlul mühəcəm dünən Hüseyn aleyhissalam. Ağanın və İmam Hüseyin Aleyhisselamın qarşısında bəzəli o mühəzəbun canlarını fəda edilir. O canlarını fəda edəndən biri öldü. Bir hərəkətlə adı Aşura ziyarətinə düşdü. Bir hərəkətlə İmamın zəmanənə, imamına razılığını əldə edir. Belə deməyir ki, elə mən imanlıyam, Əgər mən bugün namaz qılıramsa, əgər mən bugün buradayamsa, deməli, elə mən cənnətliyəm. Belə bir qaydamız yoxdur. İmanın sabit olmasını dualarımızda var, ziyarətnamələrimizdə var. Buyurur, həmişə istəyir Allah. Çox çətindir. Çox çətindir qədəmin sabit olması. Ona görə deyil, bu ziyarətlar şuranın səzləsində də bunu istəyir. O səbbet deyil, qədəmin xidmətin qədəmini Sidq qədəmini, doğrulu qədəmini sabit elə öz yanında İmam Hüseyn Aleyhisselamın ağayla bağım və sahabıyla bağım. Bu müqəddimədir bugünkü söhbətimizə.
Biz çox da bəzi əməllərimizə, bəzi ibadətlərimizə güvənməyək. Və elə bir yol tutaq ki, onu dəfələrlə yəni keçirmişik, elə bir yol tutaq ki, qəlb narahat olsun ki, ilahi, sən məni öz rəhmətində qərar vermişsən, yoxsa yox, öz məğfirətində, sənin məğfirətində, sənin məğfirətinin şamil olduq bəndələrin içində, mən bana yoxsa yox. Bu cür, bu xovla və rəzana, ümidlə, ümid edirsən ki, Allah heç bir amilin əməlini zayi eləməz, Quran ayəsidir. Heç bir əməl edənin əməlini, niyyətləri, məqsədləri, hədəfləri, pak hədəfləri heç vaxt əbəs və hədər eləməz. İstəyirik Aşura gününə hazırlaşaq. Dedik ki, Aşuranın bir zahiri var, bir batini. Biz batini görmək istəyirik. Aşuranın bir o tərəfini görək. Buna nə ad qoyursan qoy, denən Aşuranın mesajları, Aşuranın bizə çatdıracaqları. Nə ad qoyursan qoy, nəticə məlumdur, nəticə budur ki, biz istəyirik Aşuranın həqiqətindən biraz kəşf edək özümüz üçün. O cür ki, indiyə qədər araşdırılıb, üç əsas istiqamət var bu yolda. Yəni, Aşuranın üç cəhətli batini var. Bu batinləri gələk biz kəşf edirik. Əziz müminlər, qardaşlar, gələk bunu kəşf edirik. Yoxsa Aşuramız Aşura olmayacaq. Biz zəhnimizdə bir şeylər uğraşdıracaq, mən dönəm dedim, zəhnimizdə bir şeylər uğraşdıracaq, onun üçün əzal saxlayacaq, onun üçün qəmgin olacaq. Aşuramız o bir günlərdən çox da elə fərqlənməyəcək, dedik ona. Gəli dəyişdirək ona. O mənada yox ki, bilinət getirir, nazıqırlar. O mənada ki, həqiqətlə vara bilir, biraz Aşuranı daha yaxşılanıyor. Üç cəhət deyiblər Aşuranın vaadini üçün. Aşuranı kəşf eləmək üçün. Bir cəhəti Aşuranın tohidi və irfani tərəfidir. Bir cəhəti Aşuranın əxlaqı və tərbiyəvi cəhəti. Bir cəhəti də, bir istiqaməti də ictimai və siyasi tərəfidir. Bu cəhətləri gələk biz hamısını kəşf edirik, aça bilir özümüz üçün. İmam Hüseyin əleyhissəlam çıxışlar var, sözlər var. O sözlərdən bəzi nümunələrə oxuyacaq, danışacaq. Mətindən, orijinaldan oxuyacaq ki, aha necə buyurubsa o cür. Sizə çatdıraq. Əxlaqı və tərbiyə xüsusiyyətləri. O cür ki, İmam Hüseyin əleyhissəlam bir sözü deməklə bizim etiqadımız budur ki, İmam əbəs hədər söz danışmaz. Biz çıxarıq mənbələ, ya burada, ya orada danışarıq sözümüzün bəzi yerlərində əbəs hədər sözlər olar. Bəzi yerlərində Allaha xatir olmayan kəlmələr olar. Allah bizi kəlamı bütünlüklə Allaha xatir olmayanlardan uzaq etsin. Olar qismən bir sözü bir qəsd edən, şəxsi qərəzlə, filanla deyərik, yanlış sözlər deyə bilərik, bu şeylər olar. Amma imamda bu şey yoxdur. İmam məsumdur, onun kəlamı da məsumdur. Kəlamının bir məsumiyyəti var, bir asimiyyəti var. Allah tərəfindən məsumdur İmam əleyhissalam. Və bütün imamların kəlamlarında hər hansı bir imam olsun, xətanın olma ehtimalı yoxdur bizim etiqadımız var. İmam əleyhissəlam, həm İmam Hüseyin əleyhissəlam, həm digər imamlarımız nə deyirlərsə dəqiq deyirlər və onu araşdırmaq lazımdır. O vaxt ki, Vəlid ibn-i Ütbə, Allah lənət edilsin. Yezidin məktubunu İmam Hüseyin əleyhissəlama, Yezidin beyvət tələbini İmam Hüseyin əleyhissəlamı çatdırdı. İmam Hüseyin əleyhissəlam bu kəlmələri buyurdu. Bu, o vaxt idi ki,
İmam Hüseyin Aleyhisselam'a korkmursan ölümden dediler. Korkmursan ölmeyden. Yezide Beyler Efendimiz'in bunun sonu ölümdü. Ölümden korkmursan İmam Aleyhisselam buyurdu. İnna lillah ve inna ileyhi raciun. Biz Allah tarafından gelmişiz. Allah'ın İnna lillah'ın iki tür tercümesi var. İnna lillah ve inna ileyhi raciun. Biz Allah tarafından gelmişiz. Böyle tercüme edip savaş etmişiz. Ve inna ileyhi raciun. Bu ana tarafı kaydedeceğim. Herif mənası budur. Herif mənası budur. İnna lillah. Biz Allah'ın Allah'a məhsus ol. Özümüzün bir şeyimiz yoktur. Ve inna ileyhi raciun. Ve bir gün ona taraf kaydedeceğiz. Allah'ın ve bir gün ona taraf kaydedeceğiz. Ve Hüseyin Aleyhisselam bu kelimeyle başladı sözüne. Ve ardından buyurdu. Ve alel İslam esselam eza buliyet vera misli yezid. İslam'ın fatihesini gerek okuyak. Hüseyin Aleyhisselam buyurdu. İslam'ın kitabını gerek bağlayak. O zamanki Yezid kimi biri xəlifə seçilir. İslam'a rəhbər olan. İslam kitabı bağlandı. Və ləqəd səmiyyətə cəddi Rəsulullah ağa buyurur, mən babam Rəsulullahdan sallallahu aleyhi və aleyh eşitmişəm. Yəğul babam deyirdi. Əl-xilafətü muharramətun alə Ali Əbi Sifyan. Xilafət və rəhbərlik Muaviyənin atası Əbi Sifyanın ailəsinə haramdır. Peyğəmbər əleyhissalam buyurur. Əbi Sifyanın ailəsinə xilafət haramdır. Fəizərəəydum Həzrət Peyğəmbər əleyhissalam bir söz deyib ki, bu sözü az işitirik biz, az eşidirik. Buyurur. İmam Hüseyin əleyhissalam ki, babam bu cür davam edildi sözünü. فَإِذَا رَعَيْتُمْ مُعَاوِيَتَ عَلَى مَنْبَرِي يَا مَنَابِرِي فَالْقَرُوا بَتْمَهُ. Ne vaxt görsünüz Muaviyyəni mənim mənbərimə çıxır? Həzrətdə sorulur. Onun çıxın qarnını yırtın. Öldürün mənim. Yırtın qarnını. فَالْقَرُوا بَتْمَهُ. Yani qarnını yırtın. Öldür. Onun yeri dövür. Ardından Hazret Resul'un sözü bitti. İmam Hüseyin Aleyhisselam'ın sözü devam ediyor. Babam böyle demişti. Ardından buyurur. وَقَدْ رَبَاهُ اَهْلُ الْمَد۪ينَ عَلَى الْمِنْبَرِ. Medine ahli onu minberde gördüler. Muaviyyəni. فَلَمْ يَبْقَرُوا. Hiç karnını yırtmadılar. Ne oldu neticede? فَبْتَلَاهُمُ اللّٰهُ بِيَز۪يدَ الْفَاسِقِ. Allah onları fasık Yezid'e müptela etti. Bu əməli gəli insanlar eləyirdiler. Hazreti Resulun bir əməl olmayan vəsiyyətlə budur. Peygamber Aleyhisselamın əməl olmayan neçə vəsiyyəti var? Bir də budur. Bu vəsiyyət. Ki dedi, nə vaxt görsünüz? Muaviyyə. Mənbərdədir, çıxın onun qarnını yırdı. İndi onun qarnı yırtılmadı. Mədinə əhli onu gördülər, amma əməl eləmədilər. Nəticə nə oldu? Nəticə bu oldu ki, Allah Taala Yezid, fasıq Yezidi sizə müptəla etdi. İndi gəlin bunu ilə başqa olun. Başqa bir durub ki, gəlin məşğul olun bunu ilə. Muaviyyə hara, Yezid hara. Biz deyər ya bəzən, Muaviyyə Yezidin yanında toya bayrama getməlidir deyər. Yezidin ki bu şeylərlə əslən xəbər edir. Yezid bilmir, xilafətlər imamı fasıqdır ya, fasıqdan imam var. Bu bir.
İmam kimdən olar? İmam Hüseyin Aleyhisselam bir imamı tanıdır. Bir ağa küfərlərdən neçə bir məktub gəlmişdi, ağa onları cavab yazır. Cavabı yazır və axırda bu kəlimləri deyir. Buyurur. Məl imam illəl amilu ilham. İmam Allah kitabına əməl eləyəndən başqa biri ola bilməz. İmam Allah kitabına əməl eləyər. Bir. Vəl-axizu bil-qist. Ədaləti əlində bayraq eləyər. İki. Vəd-dayinu bil-haq. Haqqa tapınar. Haqqa tabı olar. Üç. Vəl-havisu nəfsəhu ələ zatəlləh. Və özünü həsr eləyər Allaha. Bu da dördü. Vəssalam. İmam Aleyhisselam özür bitirir məktubunu oxumaq. Bunları yığırıq, birazdan nəticə alınacaq. Yezid fasıqdan imam olmaz, imam özür olar, Kufələrə məktubun zamanında. İmam Hüseyin Aleyhisselam bu dedikləri insan tərbiyə eləyən bir üslubdur. Biz Aşura deyəndə ancaq Məhərrəm ayının 10-una baxmayır. Məhərrəm ayının 10-una qədər böyük bir tarix var. Bu tarixi bir dənə baxaq, qısa rəqəmlərlə deyəcəm. İmam Əleyhisselam o gün ki Yezidin beyət təklifi gəldi Mədinəyə çıxdı. O gündən sonra Mədinədə 12 gün qaldı cəmi. Çıxdı, Həzrət gəldi Məkkəyə. Məkkədə 4 ay 10 gün qaldı. Bu da təxminən 130 gün eləyir, təxminən, biraz az. Məkkədən çıxdı, Kərbəlaya qədər uzun bir məsafədir. Kərbəlaya qədər vaxt 23 gün çəkdi. Məhərrəm ayının ikisində çatdı Kərbəlaya. Və 8 gündə Kərbəlada qaldı Aşuraya qədər. Bunlar bir günün üstünə gələndə təxminən 170 neçə gün edilir. Aşura deyəndə Məhərrəm ayının 10-unu sadəcə nəzərinizdə tutmayın. Bu 170 günü, 170 neçə günü nəzərinizdə tutun. Bu kəlmələr deyərsən ki, bunlar axara Mədinədə deyil, Məkkədə yazıb məktub, filan-filan Aşuraya nədəxil var, amma o cürdür. Bunlar da Aşuranın bir hissəsidir. Aşuranın tərbiyə məktəbidir. Bu oxuduqlarımız, bəyan edildiklərimiz indiyə qədər deyərsən, Aşuranın tərbiyəvi və əxlaqı nə cəhətlər var bu bir cəhətdir, dedik. Növbəti cəhət. Bugün söhbətimiz rəqəmlərlə və dəqiq olacaq deyə istəyirəm, diqqətlə mətləbə baxaq. Aşuranı bir başqa cür kəşf edəcəyik. Salavat Muhammed və Ali Muhammed. Əxlaqı və tərbiyəli cəhətlərdən biri də ağanın Allahla olan münasibədir. İmam Hüseyin Aleyhisselamın ölüm barədə bir sözü var ki, insan mahmətdə ağır. Ölüsünə bilir, xilasəsini deyəcək. Bizim hər birimizdən sorulsa ölüm nədir? Hər biz bir söz deyərik. Birimiz deyərik ki, ölüm yəni bu həyatın sonu. O birimiz deyərik ki, ölüm yəni əzizlərimizdən ayrıldığımız gün, oğlum ağlayacaq mənim üçün, qızım ağlayacaq, o ağlayacaq, o ağlayacaq. Ölüm yəni ailəmin başıyıran qopardığı gün mənim ölməyim. Ölüm hər kəsin zəhni bir şey gələcək. İmam Hüseyin Aleyhisselamın ölüm barədə belə adı sözü var. Misal çəkir. Bilirsiniz və bilirsiniz də, Həzrət Yaqub Aleyhisselam, Həzrət Yaqub Peyğəmbər
Yusuf'un həsrətindən ələ çəkib, davamlarımız veririk də. Neçə il Hazreti Yusuf əleyhissalam uzaqda qalıb, Kənanla Yaqub əleyhissalamın yaşadığı məntəqədən və atası Hazreti Yaqub əleyhissalam həsrət qalıb. Ta nələr çəkinib? Tarixdə yazırlar, hər uzaqdan zınqrov səsi eşidəndə Hazreti Yaqub çıxardı o karvanın qabağına ki, Yusufdan nə xəbər. Gələn və gedən qoymazdı ki, soruşmasın. Müştaq idi. Ümitsiz olanda ağlayırdı. Hamı bezdi, ailə bezdi onunla. Bu qədər ağlamaq olmaz. Getdi ailəsi özü üçün soğumaya dikdi. Yəni, bir yer dikdi ki, ailəsindən uzaq olsun. Orada oturdu, ağladı. Bəzən bir qapını arxadan bağlayardı, arxadan heç kəsi qoymazdı yanına. Günlərlə tək qaldı, bağlayardı. O qədər belə qaldı, qaldı ki, gözləri kör oldu. Bunları bilirik, eşitmişik, filmi də var, baxmışıq. İmam Hüseyin əleyhissalam buyurur ki, Həzrət Yaqub Yusifə necə müştaq idi? Necə göstərdi yolunu? Mən ölümün yolunu üçün göstərdim. Niyə? Adam da heç ölmə istəyər. Niyə axı İmam Hüseyin əleyhissalam belə söz deyir? Kimdən sorusundan deyər ki, heç olar ki, ya, insan desin ki, mən ölmək istəyirəm. Nə daxı məsələ? İmam Hüseyin əleyhissalam mənim sənin onun bunun ölməyindən danışmışsın ki, onun ölümü başqa olundu. Onun ölüm istəyi başqa istəyidi. Biz ölümü ona görə istəmirik, ona görə sevmirik ki, dünya malını içəri qamarlamışıq və burada bəzi asılılıqlarımız qalıb. Fikirləşirik ki, ölsək onlardan məhrum olmasaydı. Ölüm bizi onlardan ayıracaq. Öləcəm sevgilimdən ayrılacaq. Öləcəm malımdan ayrılacaq. Öləcəm evimdən ayrılacaq. Güclə dikib qurtarmışam. Öləcəm maşınımdan ayrılacaq. Öləcəm filan filan. Biz buna görə qorxuruq ölümdən. O qədər şeyi vurub quraşdırmışıq burada özümüz üçün ki, indi onlardan ayrılmaq bizə ahir gəlir. Bu bir tərəfi. Bir tərəfdə ölümün mahiyyətini bilmirik. Hamı ölümdən qorxur. Niyə axı? Niyə? Niyə ölümdən qorxuruq biz? Çünki ölümü tanımadığına görə. İnsan tanımadığından nəyə? Qorxur. O şeydən qorxmaz ki, ona mərifət ola, onu tanıya, onun yaxşı cəhətlərini, yaxşı xüsusiyyətlərini, müsbət cəhətlərini öz üçün kəşf edə doğru qorxulu bir şey olmaz. Elə bir yerə ki, otaq qaranlıqdır. Qaranlıqda oturmuşsan, ya məsələn yatmışsan, görürsən, evdən xışıltı gəlir, səs-küy gəlir, evdə heç kəs yoxdur. Tək sən evdən səs-küy gəlir, gözü açırsan, qaranlıqda hər yer, heç nə görmürsən və bu xışıltı, bu səs-küy sənə eləyir, qorxulur, təbiidir. Niyə? Çünki o xışıltının nə olduğunu bilmirsən. Amma əlbət ışığı yandırırsan. Görürsən ki, məsələn, xışıltı eləyən, məsələn, denən sıçandı, pərdəlik. Ya bir əhəmiyyətsiz bir şeydir. Yağış yağılmışsan demə, pənzərəyə dəyilmiş, səsi çıxırmış, məsələn. Və ilaxı, belaxı. Yəni, bilirsən ışığı yandırandan sonra ki, o səs hardan gəlir. Qorxu gedir, getmir, gedir. Ölüm məsələsi də bozurdu. Bizim ölüm anlayışımız İmam Hüseyin əleyhissalam ölüm anlayışından fərqlidir. Ona görə İmam Hüseyin əleyhissalam əxlaqı və tərbiyə baxımından Aşura məqalələrində, Aşura çıxışlarında ölümünüzlə tanıqdırır ki, o siz bildiyiniz ölüm deyil, ha? O ölüm deyil, o vəhşətdə onu atılmıyor. Sizə bir ölüm məntiqi, bir ölüm fəlsəfəsi təqdim edirəm ki, insan uzaqdırsa ona. Yaqubun Yusifə olan eşqi kimi, şövqü kimi yolunu gözləyir. Bu ölümü təqdim edir İmam Hüseyin əleyhissalam. Tərbiyə cəhət budur. Bu bir. İkinci cəhət.
Abşeron hadisesinin dedi 3 zehri var batini. Bir batini buldu ki bundan numaralar buldu. Bu tam değil ha, bu hamsı değil. Bu sadece bir hissesi ki, yani düşünme için elimizde bir şeyler olsun. İki zehri var. Bir zehri ve çok da önemli, üstünde danışılmalı ve düşünülmeli meselelerden biri içtimai ve siyasi cehennemdir. Batinidir Aşura'nın. Aşura bizim düşüncelerimizi bu yolda değiştirir. Eğer baksak hakikaten. Nece değiştirir? Dünyada İmam Hüseyin Aleyhisselam'ın təqdim elədiyi bir Aşura məktəbi var ki, bütün dünya məktəblərinin üstündən xətt çəkir. Bir də sizə var dünyada sekularizmin ardıcandı. Bir də sizə var dünyada liberalizmin ardıcandı. Bir də sizə var bunlardan bir şeylər düzəldib adını demokratiya var. İmam Hüseyin Aleyhisselam bunların hamısının üstündən xətt çəkir. Liberalizm bilir nədir? Liberalizm müxtəlifcə olur. İctimai liberalizm olur, siyasi liberalizm olur, mədəni liberalizm olur, müxtəlif cür. İctimai liberalizm, liberalizm, ona deyərlər ki, bir misal var, qoy neynirlər eləsindən işimiz olmasın. Bu şuar var. Bu İctimai liberalizmin şuarıdır. Yəni, cəmiyyətə öz başına baxmaq. Cəmiyyətə mənasız bir azadlıq vermək. Buna deyərlər İctimai liberalizm. Siyasi liberalizm nədir? İçin deyəcəm o müstəqdə işimiz yoxdur. Əsas mühimlər bunlardır. Siyasi liberalizmdə şuası bu, şuar budur. Bunun üçün lazımdır ya. Zeynimizin tərəfini yazsaq, həmişə lazım olacaq bizə. Siyasi liberalizmin şuarı budur. Ən yaxşı hökumət o hökumətdir ki, az hökum olsun. Yəni, zamanı eləsin, öz başına. Ən bəyənilən hökumət, hökumət azalın hökumətdir. Yəni, hökumləri, konstitusiyası, qanunlar azdır. Bir boşluqdur insanın. Liber, liberal sözü nə mənasındadır? Azadlıq mənasındadır. Boşluq mənasındadır. Yumuşaqlıq mənasındadır. Yəni, burası zaman dinlər eləsinlər. Bu liberalizmin anlaşılmaz və nüqsanlı, usulu tərifləridir. İmam Hüseyin Aleyhisselam bunun üstündə xətt çəkir. Necə xətt çəkir deyəcəyik. Biz sekularizmə baxdıq. Sekularizm nədir? Sekularizm dini hakimiyyətdən uzaqlaşdırmaq deməkdir. Yəni bir hakimiyyət qurmaq və bir hakimiyyət istəyində olmalıdır ki, orada dinə yer olmasın. Tanışlarım var sizə. Uzaqlayıram. Bir diləmiz necə bir uzaqlayır. Çox yaxın. Necə bir kilometr alınsın. Sekularizm dini tamamen təzrib eləməkdir hakimiyyətdən, dövlətdən. Dinə kənarda qalmış, kim istəyir geçsin, boş bekar olanda məşğul olsun. Kimi müamilə eləməkdir, rəftar eləməkdir dindən. Din heç bir hakimiyyət və hükumət qanunlarına müdaxilə edə bilməz deməkdir. Dinin məsciddlə və namazla xülasələşməsi deməkdir. Dindarın hakimiyyətdə olmaması deməkdir. Din xadiminin hakimiyyətdən uzaq tutulması deməkdir. Hakimiyyət etsə, dövlət başçısından söhbət getmir bütün hakim dairələrdən. Bütün məmuriyyətlərdən uzaq edir. Yəni, molların əlinə mühür verməyin deməkdir. Qısa, öz deyimizdən. Hesab verməyin onların. Niyə? Ona görə ki, bu əslində dindən gələn, onlara görə dindən gələn qorxuların qarşısını almalıdır. Onlar bilirlər ki, qorxduqları hörümçək torunlarla qarışıq bu nizam ki var, ki bu nizamdan yalnız özləri baş açırlar. Mən bizdən ondan danışmam, bütün dünyadan danışmam, hər yerdə bu cürdür.
Bu hörümsük torunun karşılığından yalnız öz mənafiyeleri için, öz rəyasetleri için istifadə edirlər. Ve her şeyi bununla hesablayırlar. Mən rəyasetdə qalım, mal mənim olsun, dövlət mənim olsun, sərvət mənim olsun. Milletin ne olsun kız? Milletin yalnız baş əyməyi lazım, başka bir şey lazımdır. Millet ac olsun və sadəcə ləbbeyk desin. Sadəcə ləbbeyk desin. Bu təkcə zamanımıza ait deyil. Salavat zikr edin. Muhammed Allah. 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 Bu zamanımıza ait bir məsələ deyil. Bütün zamanların, bütün əgər hökumətlərə baxsa, qədim zamanlarda, indiyə qədər olan nümunələrini görəcək. İmam Hüseyin Əleyhisselam bunun üstündən xətt çəkir. Və bunlardan qarşı düzəldilmiş demokratiya ki var, onun da üstündən xətt çəkir. Nə deyir İmam Hüseyin Əleyhisselam? Bir kəlməsinə baxan. Xətt çəkdiyi kəlməsidir. Bir kəlmə ilə bulan hamısının üstündən xətt çəkir. Bir gedin ki, bizim dağlayacaq. Həqiqət orada yoxdur. Orada haq və adalet yoxdur. Buyurur İmam Hüseyin Əleyhisselam, İnni lə məxrac əşərən və lə bataran və lə mufsidən və lə zalimən və innəmə xaracdu li tələbil islah fi ümməti ceddi uridu ən amurə bil məruf və ənhə anil münkar və asirə bisirəti ceddi və əbi. Əssalam. Tərcüməsini deyəcəm, siz də görəcəksiniz ki, həqiqətən əssalam, xətt çəkildi. Buyur İmam Hüseyin Əleyhisselam, o kəslər ki, niyə qiyam edirsən, niyə itiraz edirsən, get beynət elə yezidə deyənlərin cavabını bunu inandırır. Mənim xurucum, mənim çıxmağım boş şeylərdən ötürdür. Hansısa qaçmaqdan, canımızı qurtarmaqdan ötürdür. Canımı qurtarmaqdan ötürdür. Niyə çıxmışam? Və lə mufsidən və lə zalimən. Qaçmağın fəsad törətməkdən ötürü deyil. Kimin haqqına, kiminsə haqqına zülm eləməkdən ötürü deyil. Və innəmə xaric. Çıxmışam. Niyə? Babamın ümmətini islah eləməkdən ötürü, düzəltməkdən ötürü. Bu kəlmələri bilirik. Və ən amrə bil məruf və ənhə anil münkər. Əmr və məruf və nəhiyyəz münkər eləməkdən ötürü. Onda işin bir şey yok. Xəccəkən cümlə indiyyədir. Və asirə, bizirə de ceddi və əbi bu cümlə. Və mən qərarım odur ki, babamın və atamın xəddi ilə gedim. Yəni, mən atası kimdir? Həzrət Əli Əleyhisselam. Babası kimdir? Həzrət Rəsul sallallahu aleyhi və səlləm. Həzrət Əli Əleyhisselam buyurur, mən nəyim var ki Peyğəmbərdəndir? Demir Məhcub Əlağadır. Hər nəyim var Peyğəmbərdəndir? Yəni Əli Əleyhisselamın siyrəsi belə Peyğəmbər siyrəsidir. Topladı hansı Peyğəmbər Əleyhisselamı? Peyğəmbər Əleyhisselam kimdir? Vəmə ayəm duqanil havadır. Allahın sözündən başqa heç nə demir. Nəyi var Allahındır? Hətta Qur'an ayələri olmayan Peyğəmbər Əleyhisselamın kəlamı var. O da Qur'an ayələrinin əsasındadır, bünövrə odur, bünövrə Allah kəlamıdır, Allah hakimiyyətidir, Allah hökmü də Allah əmridir. Bir Peyğəmbərimiz var ki, hər şey Allahdandır, siyrəsi yolu Allahdandır. O cızığı, o xəddi ona Allah təlim edir. İmam Hüseyin Əleyhisselam nə deyir? Atın demirə, biz deyirik nəticə çıxarır. Atın bütün bu boş-boş izmləri kənara. Liberalizmi, sekularizmi, filan filan. Yol, üslub kimin yoludur? Allah'ın yoludur. O seyru, isseyrəti, cəddi və əbi, atamın və babamın yolu ilə gedəcəyəm, yəni mənası ki, Allah'ın hökmündən başqa heç nə deməyəcəyəm. Mənim yolum odur. Bu da ictimai və siyasi. İmam Hüseyin Əleyhisselam buyurur ki, heç bir buradan bu nəticə çıxarıq və sonuncusunu deyirik. İmam Hüseyin Əleyhisselam deyir ki, heç bir cəmiyyətə o ki, bu izmlərlə öz şüar dubarələrində gedirlər, heç bir cəmiyyətə qoşulmur.
Ay filan muhalefet, ay filan iktidar, ay filan beş mekan filanlar. Ben yine deyirəm, ben bizden başkalarından danışmıram. Ben onu deyirəm, dünyadan danışmıram. Bəşəriyyətdən danışmıram. Mən bunun tərəfində durum, qoy ona ilə vuruşum, ya onun tərəfində durum, bunu ilə vuruşum deyil bir şey, batıl. Əsası olmayan bir şey. Bir partiya, bir qurum, bir təşkilat ki, o qurumun, o təşkilatın münövrəsi, əsri, Həzrət Rəsul sallallahu aleyhi ve sellemin, Həzrət Əli aleyhisselamın sirəsinə bağlıdır, ağa buyur, İmam Hüseyin aleyhisselam buyur. Heç bir. Ve biz o yolda yoxuq. Kim o yolda varsa, demək İmam Hüseyin aleyhisselamın yanında deyil. İmam Hüseyinçi deyil. Bu da onun istimai və siyasi mesajı, vahdini. Bu da əlbəttə bundan bir işarə edin, hansını demir. Və nəhayət. Və nəhayət, tohidi və irfani tərəfi. Salavat zikredi. Allahumma salli ala Muhammad wa ali Muhammad wa ajli fatih. Aşura günündə bu dəfələrlə eşitmişik. İmam Hüseyin aleyhisselam zöhr namazını cəmaatla qılır. Bizim qıldığımız kimi namaz deyil ki, biz bəzən zöhr namazının vaxtını yubadırıq, bəzən deyirik ki, hərdən soruşurlar qardaşlar, onlar azanda iqamət deyilir. Niyə deməyəsiz axı? Niyə deməyəsiz? Bizim hər gündə bir dənə zöhr namazımız var. Hər gün bir dənə zöhr. Bugün ayın ikisidir. Və bugün ayın ikisi bizim bir dənə zöhr namazımız vardır. Olduğu vaxtı bitdi qutardı, elədir. Niyə məhkum eləyir onu azanda? Və başqa sözlə, azan iqamə nə qədər vaxt alır ki? Azan və iqamə nəyimizə mani olur ki? Deyirik, olar ki, deyirik. Axı, biz hər şey üçün vaxt tapırıq. Niyə azan üçün vaxt tapmayaq? Niyə iqamə üçün vaxt tapmayaq? Üç dəfə deyir, əssalat deyir, qalaq, olmaz. Əssalatın yeri yoxdur, bu vacib namazda. Əssalat üstə hər namazan idi. Azan iqamə vacib deyil, ona təkid olun. Niyə? Çünki şüarıdır İslamın. Elaniyyəsidir. Gəlir bir azan deyəndə pəncərələrinizi açasınız. Namaz qılmayan qonşu səsi eşitsin. Azan deyəndə dama çıxasınız. İndi bizdə azan verilir, səs yayılır. O illərdəki azan yolu çıxıb, damda azan verəsiniz. O azanın səsi yayılsın. Allah şüarlarıdır. Allah şüarlarından biridir azan və iqamə. Olmaz qonsuz namaz. Düzlüyə deyirəm, müstəhəbbidir. Risalələrdə də bu cür yazır. Amma o şey ki, o ruh ki, sən namazdan alacaqsan, azansız və iqamətsiz ala bilməyəcəksən onu. Ala bilməyəcəksən. Yəni, orijinal olmayacaq, kopyasını verəcəklər sənə, belə deyək. İmam Hüseyin əleyhissalam imam, sizcə necə zöhr namazı qılır? Azansız və iqamətsiz, elaniyyəsiz, İmam ki, nümunədir, ürgüdür. İmam Əleyhisselam bizə öyrədir ki, bu cür eləyin, bu cür eləyin, azan və iqaməni bu cür eləyin. Həzrət Peyğəmbər Əleyhisselam niyə Bilal'ı çıxartdı Kəbənin damına? Niyə? Deyək ki, elətdən Bilal burada azan verginə, ya deyək ki, ilə zaman tələsir, ilə azansız namazımıza qulaq. Deyərdir. Amma Bilal'ı Kəbənin damına çıxartdı. Bilin ha, Kəbənin damına çıxmağın öz fəlsəfəsi var. Bəşərin Kəbədən ucalığını bildirir. Həm həqiqi mənada, həm də məcazi mənada. Başqa bir yerə də çıxarlar, orada evlər filanlar var idi. Deyərdi, Bilala çıxıb, orada azan verir. Həzrət Peyğəmbərin Bilalı Kəbənin damına çıxartmasının həm də bu məsələsi var. Hansı məsələsi? Ki, bəşər, hansı bəşər? Nə deyən bəşər? Allahu Əkbər deyən bəşər. Allah adını əli ağzına alan, dilinə alan bəşər Allah beytindən uzadır, artıqdır, məqamı və dərəcəsi uzadır. Və həm də biz Allah evinə nə deyirik? Deyirik Beytullah. Kimə nisbət verdik? Beyt ev demək. Beytullah yəni Allahın beyti. Başqa bir adı var, nədir? Məscid-ül Haram deyirik. Məscid-ül Haram, yəni Haram məscid. Haram nə deməkdir?
Haram yani toxunulmaz. Haram yani ehtiramı vacib olan. Haram bizim bildiğimiz haram mənasındadır. O da var. Ama haramın bir dənə mənası var. Möhtərəm deməkdir. Hörmətli deməkdir. Məscidül haram, yani məscidül muhtərəm. Hörmətli məscid. Hörmətli nə deməkdir? Biz ona buna hörmətli deyir ya. Mənasını bilirik nədir? Hörmət, haruma sözünün tərcüməsinin batılı mənasını bilməsə bilməyəcək. Biz özümüzdən şeylər uydura bilərik. Hörmətliyən dəyərli, hörmətliyən əsil. Özümüzdən şeylər uydurub izah verə bilərik. Amma əslini bilməyəcək. Hörmətli sözünün mənası toxunulmaz deməkdir. Yəni bir məqamdır ki, o məqama toxunulmaz. O məqamdan aşağı düşmə ehtimalı yoxdur. O məqamdan alçalma ehtimalı yoxdur. Ona görə hörmətli sözünü deyəndə diqqət edin. Biz bugün hörmətli deyəcəyik, sabah baş üstə gələcək yerə, o hörmətli olmadı. Allah Taala məscidə, Kəbəyə məscidül haram deyirik, Beytullah deyirik. Və Həzrət Peyğəmbər sallallahu aleyhi və aleyhi bir anı çıxardı onun üstünə. O nə deməkdir? Bu bir mesajdır. Qara bəndə, bizi Bilal. Bilal da təsadüf edir. Bir başqası da çıxa bilərdi ona. Məsələn, Cabir çıxardı. Məsələn, Səlman çıxardı. Hər zəyirik yəni. Çıxardı hər hansıdır. Bilal çıxır. Deyərsiniz ki, Bilalın gözəl səsi var, deyil. Bilalın gözəl səsi yox idi. O cür ki, deyirlər, Bilalın gözəl səsi var. Bilalın gözəl səsi yox idi. Nəyə vardı bəs? İxlası var idi. Allahu Əkbər ixlasla deyirdi. Batinindən deyirdi, sadəcə dilində də Allah Əkbər, Allah Əkbər ki biz deyirik, Əkbər, Əkbər ki deyirik, tərcüməsi yoxdur ağlın. Allah Əkbər, bizə də deyirik də, əksər edirik. Bu cür dövdü Bilalın Allah Əkbəri. Bilal batinindən danışırdı, batinindən deyirdi. Ona görə onu çıxartdı. Və bir də Bilalın rəmzi mənada bir üstünlüyü var. Yəni bir fərqi var digərlərinə, zəncidir. Zənciyə bəşər yaradandan bu yana yolu verməyiblər heç vaxt. Qul kimi baxırlar ona. Peyğəmbər əleyhissalam Kəbənin üzərində çıxardı ona. Bəşər üçün rəng məsələ dövr demək istəyir. Düzdür, onu əvvəllər də demişdi. Amma bu da əyanı bir sübutudur. O ağlar, o ağ ki Əbu Sufyanın timsalındadır. O ağ ki Əbu Ləhəbin timsalındadır. O ağ ki kimlərin, kimlərin timsalındadır. Məsələ rəynə dör, axın dör. Bilal qaradır, amma Allah yanında İbiyyabbat vücudundur. Üzü ağdır, Allah da Allah verir. Bir gün var, bir qiyamət günü ki, o gündə bəzi üzlər axarar, bəzi üzlər qarar. Əsas oradakı üzlərin hansı rəng olmasıdır. Dünyada mühümdür, biri qırmasıdır, biri qaradır, biri ağdır. Bir uzundur, bir kiçikdir, bir gözəldir, bir çirkindir. Bunlar mühümdür. Mühüm olan oradakı gözəllikdir. Mühüm olan oradakı üzün ağlığıdır. Nəticə alırıq bu məsələsindən. İmam Hüseyin əleyhissəlam Aşura günündə namaz edir. Azan verir. Və azanında Allahu Əkbər deyir. Elanı yeri bu. Nəyin elaniyəsidir? Tohidin elaniyəsi. Bu bir məktəb dərsdir. Bu bir. Və bir dua edir İmam Hüseyin əleyhissalam. O duanı kəlməmizin sonunda deyəcək, onu qutaracaq. Çünki o dua bir duadır ki, ondan sonra söz deməyə qudretim olmayacaq, əminəm. Aşuranın barəsində, irfani tərəfi barəsində bir söz də deyirlər. Bir şair şeirin özünü demir. Qutardıq 5 dəqiqə. Şeirin özünü demirəm, tərcüməsini deyirəm. Bir ruh böyük olanda mənası ki, şeirin budur. Ruh böyük olanda bədən əziyyət çəkər. Məşəqqət çəkər. Bunun nə boyda mənası var, oturumu düşünmək. Bu bir. Və
Ve İmam Hüseyin Aleyhisselam'ın da bir kelamı var. Bu da onu saklamışım axı. İmam Hüseyin Aleyhisselam'ın da bir kelamı var. Bu kelamında bundan bizden eşidir. Söhbetimiz o irfanı tərəfi tamamlayaq. İmam Hüseyin Aleyhisselam buyurur ki, niye mənə deyirsiniz getmə, getmə? Öləcəyəm. Ölüm ki, kahramandan sonra ah döyür. Bu əvvəlki söz deyəm. O cür ki, söhbətimizin əvvəlində dedik, o söz deyəm. Dedik ki, ölümü İmam Hüseyin Aleyhisselam tərbiyə baxına bir cür təqdim edir. Burada da onu təsdiqləyir. İrfani tərəfi, yəni mərifət tərəfi. Ona görə deyirlər ki, ziyarətə gedəndə arifən bir həqdir gedin, mərifətlə gedin, dua oxuyanda mərifətlə oxuyun, ziyarətnamı oxuyanda mərifətlə oxuyun. Bu din misalı. Buna görə, yəni səbəbi budur. O olmayanda bu boş olur. Boş olur. İmam Hüseyin Aleyhisselam bir zaman idi ki, bir gün idi ki, heç kəsi qalmamışdı. Aşağının günündə. Və belə dua edir. Rıdan ve qadaik ilahi mən razıyam sənin qəzaba. Sən mənim üçün nəyi məsləhət bilirsənsə, mən ona razıyam. Və təslimən li əmrik və sənin əmrünə təslim etmişəm özümü. La məbudə sivak. Səndən başqa məbud yoxdur. La məbudə sivak. La ilahə illəllahın bir başqa kəlamıdır. Eyni kəlimədir yəni. La ilahə illəllah. La məbudə sivak. Səndən başqa bir məbud yoxdur. Məna həmin mənadır. Buyurur, ya xiyasəl müstəqisin. Ey kömək eləyənlərə, ey aman tələb eləyənlərə, ey dağ və çağıranların dağına yetişən Allah. Burada insan zəhninə gəlir ki, məgər İmam Hüseyin əleyhissəlam ki, bir vəziyyətdə idi, Allahı çağırır imdada, nə istəyir Allahdan? Deyir ki, ya, gəl mənim zalimlərin əlindən al. Deyir ki, ya, ilahi pərverdi yara, bu zalimlərin başına daş sal və mən burada sağ qalım. Deyir ki, ilahi məni buradan qeymlə apar başqa yerə. Deyir ki, bu vurulan qılınclar oxların yaraları sağalsın, qanım axmasın. Bunun üçün çağırmır Allahı. Və niyə çağırır? Həmin o ölümə tələsdiyi üçün. Deyir, insanlar uzun həsrətdən sonra bir-birilərinlə görüşəndə uzaqdan bir-birilərini fəryad edirlər, çağırırlar. Yəni, gözməzlər ki, gəlib çatsınlar. Uzaqdan elə görəndə onu çağırar. İmam Hüseyin Aleyhisselamın ya qiyasəl müstəqisin çağırışı budur. Ölümə doğru gedən İmam Hüseyin Aleyhisselamın, şəhadətə doğru gedən İmam Hüseyin Aleyhisselamın Allaha çağırışı budur. Allaha imdadı çağırması bu mənadadır. Yəni, mən ölümə yetir. İmam Hüseyin Aleyhisselamın ölümü başqa bir fəlsəfədir, başqa bir məntiqdir. Onun üçün insanları dəvət edir bunun barəsində düşünməyə. Aşuranı bu baxımdan dərk eləməyə, irfanı baxımdan dərk eləməyə. Elə o cür yox ki, sadəcə bir günü yola verək əzaldarlıqla filan çıxsın, geçsin, gedək filan işimizin dağlayacaq, filan işimizin dağlayacaq. Ona görə deyir, dünya işlərini o həmin gün görmək nə deyir, yaxşıdır. Bağlayın dükanlarınızı, bağlayın mağazaları, alver yerlərini, əkibdisin yerlərinə daxil olmayın həmin gün. Qazanc üçün işlədiyiniz işlər ki, var da əlimizdə olaraq, buraxın əlimizdən. Bu aləm başqa aləmdir. Maddiyyatdan tamamən qırılan, kəsilən bir dənə aləmdir. Daxil olun, bir günlük daxil olun İmam Hüseyin Aleyhisselamın o yaratdığı ab-havaya. Və nə üçün deyirik? Ya leytənam künnə məkum fənafuzə fəzən əzimə. Bunu nəyə görə deyirik?
Niyə görə deyir, ey kaş olaydıq sizinlə Kərbəlada? Fənəfuzə fəvzən əzima, sizin çatdığınızı biz də çataydıq, onların çatdığı məqam, dedik, ziyarət aşurayı atları düşəcək məqamdır. Biz o məqamı istəyirik, o məqamı istəyirik, ya leynana, kaş. Ona görə bunun üçün maddiyyatdan çox-çox çapılmaq lazım ki, bu dağını eləyəsən. Gəl, ayağın altında qoyasan, bütün dünyanı bunu eləyəsən, bunu sağırsan. Allah Taala bizi aşura günü tanıyanlardan, aşuranı tanıyanlardan, onu həqiqi mənada yaşayanlardan və yaşadanlardan, İmam Hüseyin Aleyhisselamın həqiqi əzadarlarından, o ağanın eşqini qəlbində, batinində yaşadanlardan, o ağaya aşıq olanlardan, o ağanın ziyarətinə şövq zövqlən hər şeyini fəda edib gedənlərdən, o ağanın yanında qədəmi sabit olmağı istəyənlərdən Allahdan, o ağanın ahirətdə şəfaətini nail olduğu Allah bəndələrindən və İmam Zaman ağa ilə, o ağanın rəhbərliyi ilə, İmam Hüseyin Aleyhisselamın qatillərindən İntiqam olan kəslərdən qərar versin. Salamu aleykum və rəhmətullah. Salamu aleykum və rəhmətullah.